Bizim idmançılar uzun illər Azərbaycanı dünyada təbliğ edirlər. Mən dəfələrlə idman ictimaiyyəti ilə görüşlər əsnasında deyirdim ki, idman bizim dövlət siyasətimizdir və idman hər bir ölkənin qüdrətini əks etdirir. Çünki əgər beynəlxalq yarışlarda, olimpiya oyunlarında ölkələrin reytinglərinə nəzər salsaq, görərik ki, adətən inkişaf etmiş ölkələrin nümayəndələri daha da böyük uğurlar qazanır. Bu da təbiidir, çünki həm təlim məşq toplanışlarının keçirilməsi, ümumiyyətcə hazırlıq işlərinin qurulması, iqtisadi baza, bütün bu faktorlar, amillər önəmli rol oynayır və dövlət siyasəti burada əlbəttə ki, aparıcı məsələdir. Və Azərbaycan bu ölkələrin sırasındadır. Biz nəinki iqtisadi və digər sahələrdə, biz idman sahəsində də qabaqçıl ölkələrin sırasındayıq. Və bu liderliyi qorumalıyıq. Və təsadüfi deyil ki, beynəlxalq idman qurumları Azərbaycana çox böyük rəğbətlə yanaşırlar. Belə olmasaydı, Azərbaycanda iki dünya səviyyəli tədbir keçirilməzdi. Həm Avropa oyunları, həm İslam həmrəliyi oyunları. Bir ölkədə, bir şəhərdə cəmi iki il ərzində iki böyük tədbirin keçirilməsi beynəlxalq idman ictimaiyyətinin, federasiyaların bizə olan münasibətin əlamətidir. Ölkəmizin həm imkanları, həm Azərbaycanda qonaqpərvərlik, idman infrastrukturunun mövcudluğu, bütün istənilən idman yarışı biz keçirə bilərik. Yəni, bütün bu şəraiti biz yaratmışıq ki, həm idmançılar dövlətimizin şöhrətini həmişə yüksəkliklərdə saxlasınlar, həm də idman kütləvi xarakter alsın. Və Gənclər və İdman Naziri qarşısında, yeni rəhbərlik qarşısında qoyduğum vəzifələrdən biri də məhz budur. İdmanın kütləviliyini təmin etmək və bütün bölgələrdə mövcud infrastrukturdan istifadə etmək.